Nərimanov rayon polis idarəsinin 17-ci polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirdi. Həyata keçirilən tədbir zamanı narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Bərdə rayon sakini Bəxtiyar Məmmədov saxlanılıb. Onun üzərinə baxış zamanı küllü miqdarda, yəni 360 qram heroin və 170 qram metamfetamin aşkar edilib. Həmin şəxslə birlikdə saxlanılan həm yerlisi Ramin Nəbiyevin idarə etdiyi Opel markalı avtomobilə baxış zamanı isə mənşəyi bilinməyən və tibbi sənədləri olmayan 360 kg ət aşkar olunub. Ramin Nəbiyev ifadəsində ətin Anar Kərimov adlı tanışına məxsus olduğunu bildirib. Qeyd edək ki, Bəxtiyar Məmmədovdan aşkar edilən narkotik maddələrlə bağlı Nərimanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Aşkar olunan ətin mənşəyinin və insan orqanizminə zərərli olub-olmadığını müəyyən etmək üçün isə ekspertiza təyin edilib. Faktlarla bağlı istintaq tədbirləri davam etdirilir.